Elə bir zəmaniyə gəlib çıxmışıq. Nə mərdi bilinir, nə də namərdi. Kim irəli çıxıbsa vurub yıxmışıq, bax budur insanlığın ən böyük dərdi. Sesə bilməmişik yaxşını pislər, mərdi qova-qova namərd etmişik. Zəyifin səsini kəsmişik səslə, güclü deyəndəsə susub getmişik. Hara gedir belə dünyanın sonu? Şeytan geyinib gəzir mələk libası, İnsan var özün tək tanıyırsan onu, İnsan da var yoxdur abir həyası. İndi bəzi insanları tanımaq olmur, Gündə bir sifətlə sıxır meydana, Bugün mələk kimi özünü göstərən, Sabah şeytan olub, girir dondan dona. Kənan Kənan, çox yazma gəl bu zamanədən, Didmə yaraları bəsdir, amandır. İnsanlardır onun adını sirklədən, Zaman dəyişmir, həmin zamandır. İnsanlardır onun adını sirklədən, Zaman dəyişmir, həmin zamandır.